Şəhid üçün bir damcı zəhmət çəkməmiş, bir damcı əziyyət çəkməmiş ata-analar var ki, bugün mən şəhid atasıyam, mən şəhid anasıyam deyə sinələrinə döyə-döyə gəzirlər. Qadın var ki, oğlu doğulan kimi imtina edib, aparıb uşaq evinə qoyub. Bilməyib acdımı, susdumu, orada övladı döyülürmü, söyülürmü, xəbəri olmayıb. Gedib öz həyatını yaşayıb. Həmin oğlu da uşaq evindən çıxandan sonra 18-19 yaşında şəhid düşüb. Oğlu şəhid düşəndən sonra şəhid anasıyam deyə ortaya çıxır. Və şəhid anası statusundan da geninə, boluna faydalanır. Bax, bu cür şəhid anaları da var. Boşanandan sonra oğluna 1 manat aliment verməmiş atalar var. Heç xəbəri olmayıb oğlu necə böyüyüb. Nə vaxt xəstələnib, nə vaxt ac olub, bir dəfə bir tikə çörək verməyib oğluna. Amma oğlu şəhid olandan sonra şəhid atasıyam deyə dünyaya car çəkir. Gəlin açıq danışaq və səmimi olaq. Bunlar, bu cür atalar və analar şəhid atası və anası sayılırlarmı? Gəlin dürüst olaq. Məsələn, mən onları şəhid atası və anası hesab etmirəm. O valideynləri ki, o şəhidin üzərində bir damcı da əməkləri, bir damcı da zəhmətləri yoxdur. Və dahası var. Qohum əqrabasına, dost tanışına, bütün qonşularına pul atan kişilər var. Hansı ki, onun bunun adına çoxlu kreditlər götürüb, kreditləri də ödəmir. Yazıq insanlar əziyyət çəkir. Və günün birində bu cür kişinin oğlu da şəhid düşür. Nə baş verir? Oğlu şəhid olduğuna görə həmin kişi artıq düzgün bir adama çevrilir. Eyni insandır da. Yaxud da bütün gəncliyini, bütün həyatını barlarda, kafelərdə, klublarda keçirmiş, əxlaqsız bir həyat tərzi sürmüş qadın da var. Hansı ki, onun oğlu da şəhid düşüb. O zaman həmin qadın müqəddəs Məryəmə çevrilir. Ona görə həmişə deyirəm ki, müqəddəs olan şəhidlikdir, şəhid olmaqdır. Bütün şəhidlərimiz müqəddəsdir. Amma şəhid atasından şəhid atasına, şəhid anasından şəhid anasına fərq var. Və son olaraq onu demək istəyirəm ki, başda xalqımızın dəyərli oğlu, qəhrəmanımız Polad Həşimovun dəyərli anası, şəhid anamız Səmaya ana olmaqla, şəhid anası, şəhid atası adına layiq olan bütün valideynlərin əllərindən öpürük. Hər biriniz bizim baş tacımızsınız və bütün şəhidlərin hamısının ruhu qarşısında baş əyirik. Amma zaman-zaman həqiqəti də demək lazımdır. Əslində mənim bu dediklərimi hər kəs bilir, sizin özünüz də bilirsiniz. Sadəcə hər kəsin cəsarəti çatmır deməyə. Səmimi olaq, dürüst olaq.